Deməli, qaldığımız yerdən davam edirik. Bizim bu buttonlarımızı bir e, main main aktivitetdə təyin etməliydik ki, hər bir buttona klik olunduqda ekranda həmən ədəd, həmən rəqəm görünsün. Deməli, bir yazaq. Var e, button 1. İndi by ID button btn e nöqtə id nöqtə btn. Bu hissələri tez-tez mən yazıb keçəcəm. Videonu sürətləndirəcəm. Siz bir bunları gəlib buradan hər birinin ID-sinə baxıb, məsələn, bu BTN 0-dır, bu BTN 2-dir. Bir burada bunları yazmaq lazımdır. Deməli, rəqəmlərimizi yazdıq. Rəqəm buttonlarımız hazırdır. Bizim rəqəm buttonlarımız hazırdır. İndi nə etməliyik? Bunların hər birini bir listə əlavə etməliyik. Val button listləyirik. Bərabərdir. Özü demək, Gemini süni intellekti özü avtomatik burada biz için yazdı. Yəni biz bunları manual daxil edə bilərdik. Gemini özü bu işləri həll elədi. Sonra nə edirik? Bizim deməli bir funksiyamız olur. Bir funksiya yaradırıq. Mən adını input log qoyuram. Yəni daxil etmə dövrü burada belə eləyirik. Bizim input list funksiyamız bir list qəbul edir. Mutable list. Bunda button deyək. Bir folder vururuq. Buna button deyək. İndiyək. Deməli, listin içində kəssin. Deməli, Gemini özü yazdı. Deməli, buttona set on click listener eləyəndə siz bunu manual yazaq özünüz. Button nöqtə set on, yəni çıxması axıra qədər yazırsınız. Birinci çıxan set on click listener funksiyasını çağırır. Input plus bərabərdir buttonın tekstinə əl çatırıq. Display teksti isə bərabər eləyirik inputa. Hər dəfəsində input dövrü işlədikcə, yəni nə baş verəcək? Biz hər dəfə rəqəmə, hər hansısa bir rəqəmə klik etdiyimiz zaman inputa, bu stringə bizim daxil etdiyimiz rəqəm əlavə olunacaq. İndi bir dənə də list yaradırıq. Əməliyyat buttonlarının listini, ən yaxşısı bu listi buradan götürək, sağa aşağı. Inputumuz bizim ikinci bir list qəbul edəcək. Operator list deyəcəyik. Bu da mutable list string deyəcəyik. Həmən bu listi də bura göndərəcəyik. Bir dənə də for yaradırıq. For deyirik operator in operator list. Həmən əməliyyatı bura içində nə edirik? İcra etmiş oluruq. Burada kiçik bir səhvə yol verdi. Prosta bunlar button tipində olmadığı üçün kiçik bir xəta aldıq. Yəni set on click funksiyası işləmədi. Bunları da əlavə edək. Bizim əməliyyat plus minus buttonlarımızı əlavə elədi və vurma əməliyyatı, bölmə əməliyyatını da əlavə eləyək bura. Yəni, right. Görək bizim bölmə əməliyyatımızın ID-si nə idi? BTN div idi. Deməli, kök altda tapan BTN score idi. Faizi də tapaq.
Bu over'dı əslində, qüvvətli. Buna səhv yazmışam. Bunu da tez düzəldim. Yəni power. Bunların da adlandırılması əslində altdan xətt olmamalıdır. Yəni Gemini orada səhvə yol verir. Belə yazılmalıdır. Gördüyünüz kimi sarı əslində bizə şey verir, xəbərdarlıq verir. Bunlar əslində düzgün qaydası belədir. Sadəcə mən test tələsi Gemini ilə, yəni süni intellekt özü support verdi deyə mən də özüm e, tez bazar elədim. Əslində düzgün adlandırmalıyıq dəyişənlərimizi. Yəni bu kod yazmağın e, qaydası belədir. Əməliyyat butonlarımızı da yazdıq. İndi bunu silək. Bunları mən görürəm ehtiyac qalmır. Bu button plus, button minus, adı deyək buttonlar. Yuxarı leveldə bunu listin tipini string vermişdik deyə xəta verdi. Bunu button deməli Problem aradan qalxdı. Nə edəcək? Biz hər dəfə klik eləyəndə plusa basanda plus da həmən displeyə daxil olacaq. Biz hələ ki heç bir hesablama əməliyyatı aparmırıq. Yalnız nə edirik? Bizim klik hadisəsinin displeydə görünməsini, ekranda görünməsini təmin eləyirik.